Mən sənin ömründəki ilk nöqtəyəm. Mən sənin ardınca gələn kölgəyəm. Mən ürəyin tək döyülən bir qapı, mən səni səndən kəsən eşqin sapı. Mən səni kölgəmdə sevən bir cinar. Mən payız ömründə gələn sonbahar. Mən sənə qismət yazılan aqibət. Mən sənin hey gözlədiyin axirət. Mən səni heçlikdə tapan bəlkələr. Mən tapılıb daim itən nəsnələr. Mən səni ağuşa alan ağrılar. Mən səni alt üst eyləyən mövzular. Mən səni ilk dəfn eyləyən qəbrinəm. Mən bu şeirlərdəki son sətrinəm. Bəs niyə ən sonda unutdun məni? Mən ki yarımçıq yazın idim sənin. Mən ki yarımçıq yazın idim sənin.